Sen Vaz 2015 markalı avtomobil isteyenler için karşında bir tane var. İli ne dağıt sakalı? 2009. 2009. ildi. Ümumi vəziyyəti necədir? Bir normal, orta. Ortadır. Sürülməli maşındır. Ekranı falan neyse değişilir yani. Heç nə değişilir. Bir bazı el gəzdirmək lazım. Cızıq yadı var. Hə, xırda cızıqlar var. Belə iğnənin ucu boyda. Belə xırda bir cızıqlar var. Ola bilər. Hə, salon necədir? Salon da normal, ortadır. Təkərlərin vəziyyəti necədir? Təkərlər ortadır. Təkərləri ortadır. Siz bax bunu neçəyə edirsiniz? Mənə çox maraqlıdır. Yəni real bir qiymətdir. 7000. 7000. 7000. Hə. Qranatların vəziyyəti necədir? Yaxşıdır. Karapkada da salamatdır. Görmə, nə səsi var, nə atmağı var, heç nə. Hə. Aha, bagajına gəlir. Bir de diğer maşına bakmak var. Diğer maşın illeri. Bu maşın 2012. ildi. Tabii bu. Bu can alır da artık. Buna bakırsan. Bu başka mesele. Bu Zavasko maşında hiç ne problem yoktu. Bu maşın sürülmeli maşındır. Özel maşındır. Zavat maşındır. 2012 axırıncıdır. Kıymeti de 10 milyon. Aksakal bunun bir problemi var. Deyim mi? Deyim. Bir tane bundan yaxşı bir sürücü istəyir. Bəli. Maşının en büyük problemi, bəli, maşın yoktur. Pis sürücüler var ki maşının anasını ağlar koyurlar. Yok, bunun bir tane geçer sürücüsü olsun, otursun. Yağını, benzinini, antifrizine baksın. Hiç ne ihtiyacı yok bu maşının. Bu maşın zavat maşını değil, sürülüb az kapıda saklandı. Bak görürsünüz maşını, çekin dikkatle, siz de bakın. Allah yol, maşın o kadar səliqəlidir ki, öz əksimi maşını görürəm. Oh, belə dostlar. Əlaqə nömrəsi deyərdiniz bunun üçün. Əlaqə nömrəsi. Eli, ne alaka nömrəsi deyə bunun? Dedim, senin nömrəsi ne deyə? 050 521 55-51 55-51 55-51 55-51